Artıq 15 nəfərin nəfər itkin düşmüş şəxsin taleyinə aydınlıq gətirməyə nail olmuşuq. Düzdür, bu rəqəm 4000 itkinin müqabilində çox az görsənir. Lakin bildiyiniz kimi bu başlanğıcdır. Bundan sonra itkin düşmüş şəxslərin eyniləşdirilməsi prosesi daha da intensiv aparılacaqdır və ailələrə daha geniş məlumat veriləcəkdir. Bu 15 nəfərdən deməli 2 nəfər artıq dəfn olmuşdur. Ümumiyyətlə 15 nəfərdən ikisi 7 nəfəri Daşaltı deməli Şuşa rayonu Daşaltı kəndində, 4 nəfəri Kəlbəcər rayonunda, 4 nəfəri isə Füzuli rayonunda itkin düşmüş şəxslərdir. Eyniləşdirilənlərdən 11 nəfəri hərbiçi, 4 nəfəri isə mülki şəxslərdir. Birinci şəxs deməli İbrahimov Vəliyəddin Səhravoğludur. Bu artıq deməli dəfn olmuşdur. Bayaq qeyd elədiyim kimi 2 nəfər dəfn olunubdur. Onlardan biri budur. İkincisi Abdullayev Nurəli Hacbabaoğludur. Üçüncü Qurbanov Nofəl Nərmanoğlu. Dördüncü Rüstəmov Araz Bağıoğlu. Beşinci Hüseynov Gülverdi Ağa Hüseynoğlu. Altıncı Abbasov Məhərrəm Abbasoğlu. Yeddinci Niftəliyev Adil Kamaloğlu. Səkkizinci Mikayılov Baba Balakişoğlu. Doqquzuncu İsayeva Sənəm Həsənoğlu. Həsən qızı, üzr istəyirəm, bu da Kəlbəcər, bu il Kəlbəcər deməli şəhərinin qəbristanlığında dəfn olunmuşdur. 10-cu Əzizov Yusif İsmailoğlu, 11-ci Musayev Mehman Camaloğlu, 12-ci Qarayev Qafar Qəmbəroğlu, 13-cü Allahverdiyev Şəmsəddin Əvəzoğlu, 14-cü Hüseynov Əli Heydaroğlu və 15-ci Məmmədov Əsəd Məmmədoğludur. Bayaq qeyd etdiyim kimi son üçüncü şəxs barəsində Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi və Patoloji Anatomi Birliyi tərəfindən rəy yoxdur. Bu bir prosedurdur və bu rəy verildikdən sonra deməli biz onları ailələrə təhvil verəcəyik.